Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Xankəndidə partlayış olub. Şəhər qazsız qalıb. Konkret azın məlumatına görə Xankəndi şəhərini qazda təmin edən magistral kəmərdə boru partlayıb. Nəticədə şəhərə mavi yanacağın verilməsi dayandırılıb. Ehtimal olunur ki, magistral qaz kəmərində qəzaya səbəb Kiçik Qaladərəsi qəsəbəsindəki qaz kəmər hissəsində boru kəmərinə icazəsiz və qanunsuz qoşulma nəticəsində baş vermiş partlayış olub. Partlayış nəticəsində bir yerli sakin həlak olub. Dağıntılar var.